Hörmətli Ali Elmaz kanalının izləyiciləri, hər vaxtınız xeyir olsun. Qısa bir video çəkəcəm, qısa bir video. İki otaqlı, geniş həyət bacayla. Xırdalandayıq, hər zaman olduğu kimi. Həyətinə baxın, hörmətli izləyicilərimiz. Ev iki otaqdan ibarətdir. Bu genişliyində həyəti var. 80-90 kvadrata qədər həyəti var. Kim istəyərsə, gələcəkdə öz üçün burada artırmalar edəyər. Qaz var, su var, işıq var, mərkəzi kanalizasiya var. Qiymət süperdir, hörmətli izləyicilərimiz. Ucuz evlər bizdə. Bizə zəng vurmağa davam edin. Girişli mətbəx yaradılıb burada. Döşəməsi laminatdır. Qonaq otağı. Bir belə həyətlə, genə bol həyətlə qiymət 35 min manatdır. Genə bol həyətlə. Sanuzel tam təmirlidir. Burada seyirləşir yataq otağı. Qiymət 35 min manat. Haradasa bir sot yarımdan artıq torpağın içərisində inşa edilir. Gələn videolarda görüşərik, salamat qalın.